Həmin onma kökündən olan on, ürəmək sözünün kökü olan ür və dişi toxum sözünün kökü olan tonun birləşməsindən umurtda sözü formalaşır. Biz bir çox dialektdə umurta deyildiyini bilirik. Mən ilk dilin təhlilini vermişəm və göstərirəm ki, iki səsli sözlərdə birinci kök Sait Samitdir, ikinci kök Sait Samitin sağına keçən köklərdir. Və Sait Samitin sağına keçən kökündə iki formada söz formalaşdırılır. Bir onun xarakterini açan sözlər, iki onun zid mənasına gələn sözlər. Və mənim dediyim qayda doğrudursa, umurta, yaşam, həyat mənasına gəlirsə və bizim əcdadlar onu bir quşun yumurtasının adına veribsə, onda onun saati sağa keçən mort kökündən onun ziddi olan söz formalaşmalıdır. Mort sözü Hind-Avropa dillərində ölüm mənasına gəlir. Rus dilində umer sözü var ki, onun qarşındakı u səsi ön sufiksdir, onun kökü merdir və ya smert sözü yenə onun kökündəki s sufiksdir, mertdir və ya Hind-Avropa dillərində qatil mənasına gələn morder sözü, ölümcül mənasına gələn mortal sözü. Yumurta sözünün saati sağa keçən mort kökündəndir. Fikir verin, yumurta yaşamı bildirir, onun saati sağa keçən kökü, mort sözü isə ölümü bildirir. Amma qəribə paradoks var. Qeyd edirlər ki, bu yalnız Hind-Avropa dillərindədir. Bizim dilimizdə mərət sözü var. Deyirlər, yox, siz bunu farsdan almışsınız. Dilimizdə murdar sözü var. Deyirlər, yox, siz bunu farsdan almışsınız. Amma dilin necə yaranma mexanizmini deyirəm, ölümün ziddi olan yaşama ifadə edən umurtda sözü Hind-Avropa dillərində yoxdur. Aydındır? Bu bizə tarixin, yaradanın ədalətidir. Bizim hər şeyimizi məhv ediblər, amma sözlərimiz elə formada var olub ki, elə nişanələr qalıb ki, yəni biz onunla digər itmiş bütün sözlərimizi geri qaytara bilirik. İndi fikir verin, Hind-Avropa dilində olan mortal sözünün niyə yarandığını da bilmir. Amma mən bunu umurta, onun ziddi olan mort sözünün kökünü izahını verəndən sonra məlum olur ki, demək, o mərət və murdar sözü fars dilinə aid deyil. Ən yaxşı halda ortaqdır. Ən yaxşı halda. Və indi həmin o umurtda sözünü biləndə başqa bilirsiniz nə məqam çıxır? Umurtda sözündə onun daha sonra düşməsi ilə mart sözü qarşımıza çıxır. Mart hansıdır? Bax, indi günümüzdə Novruz bayramını təmsil edən bayramın adı. Mart. Və tarixçilər iddia edir ki, buradakı mart ola bilsin ki, ölüm tanrısı olan Mars ilə əlaqədardır. Lakin mart nədir? Mart təbiətin oyanışıdır. Demək ki, o mart nəymiş? Umurtda sözü ilə eyni kök imiş. Daha digər sözlərə keçmək istəmirəm. Ümumi bunu deyim ki, ərəb dilində olan rəhman, rəhim sözünün kökü olan, akkad dilində olan remus sözü yenə bu umurtda kökündəndir. Remu ana bətni deməkdir. Rəhim, rəhman sözü də bu kökdəndir. Yəni, hərfi mənada ana kimi qayğıkeş olmaq deməkdir. Və ərəb dilində ömür sözü, Rus dilində dünya mənasına gələn mir sözü, Hind-Avropa dillərində evlənmək mənasına gələn mər sözü, Məryəm sözünün kökü, sevgi mənasına gələn amor sözü bu kökdəndir. Və ərəb dilində olan mat, meyit sözü də yenə bu kökdəndir. Şahmat deyəndə əslində şah öldü deməkdir. Yenə burada yumurta söz kökü ilə bağlıdır bütün bunlar.